biz şəhərin mərkəzində, mərkəzi prospektlərindən biri Heydər Əliyev prospektindəyik və bu prospektdən keçidə doğru hərəkət edirik. Gəlirsən bura və görürsən ki, qabağında böyük bir işıq dirəyi var. Nə bilmirsən, sən çəkiləsən yoxsa dirəyi çəkmək lazımdır. İndi mən yeriyə bilərəm, ayağa dura bilərəm. Amma nə qədər insanlarımız var ki, bu arabada, şəhərdə sərbəst və rahat hərəkət edə bilmirlər. İndi mən çalışacağım, keçim. Buradan keçmək olmur. Buradan da keçmək olmur. Və birdən-birə mənə şəfa gəlməlidir ki, mən ayağa durum. Arabamı götürüm. Gəlim qoyum bura. Sonra təzdən arabamda oturum və başlayım hərəkət eləməyə. İndi isə gedirik keçidə. Hansı ki, mən sizə piləkəni göstərmişdim, ha, ki o da müəssər deyil. Bax, həmin piləkən də düz bizim yanımızdadır. Bax, bu piləkənlə də o qədər də rahat hərəkət eləyə bilmərik. Bizə lazımdır bu keçidə düşmək. Baxın, orada pandus var. Mən həmin pandusa düşməliyəm. Pandusa düşmək üçün mənim piləkənim yoxdur. Yəni, piləkən də yoxdur. Necə düşməliyəm pandusa? Ha? Belə. Ümid edirəm ki, qırmayacaq. Yallah! Şəfa gəldi və ayağımız açıldı. İndi gəlirik pandusa. Təkrar edirəm, Heydər Əliyev prospektidir. Həmin pandusla bunu çəkən memar mı deyim, arxitektor mı deyim, kimdirsə, gəlin onunla müəyyənləşdirək ki, mən bu pandustan keçə bilərəm, yoxsa yox. Təsəvvür edin də, yəni bu araba ilə gedən adamın yəqin ki, yüksək fiziki hazırlığı olmalıdır və birinci mərhələni keçməyə çalışır. O, yox, o, keçmək olmur, o, kişi var. Və yıxıldıq və keçirik ikinci mərhələyə. Bu mərhələdən keçə bilərikmi? Keçə bilməyəcəyik. Şəhərdə burayla hərəkət eləmək olmayacaq. Yüzlərlə belə keçid var. Necə keçəcək? Mümkün deyil. Yəni, bu bucağı qoyan adam ya həyatında uşaq arabası sürməyib və ümumiyyətlə ya da o harada oxuyubsa dərsə girməyib. Keçmək mümkün deyil. Yəni, sənə kömək eləyən olmasa, sən buradan keçə bilməyəcəksən. Bu da az qala yıxılmışdıq, bax. Bu da sizə keçid. Hə, deməli, gözəldir, mərmərli, işıqlıdır. Ora yaxınlaşsaq görəcəyik ki, orada biz ümumiyyətlə hara qalxırıq? Orada var eskalator. Eskalator bizlik deyil. Biz qeyri-adi insanlarıq. Biz buradan qalxacaq. Və çalışacaq buradan özümüz qalxaq. Hayda. Ha, bunun bucağına bax, ha, kişi. Bunun bucağına bax, ha. Və ilişib qalırıq burada. İndi mən sizə göstərəcəm ki, köməklə olanda necə olur. Deməli, bunu qaldıranda fikir verin bucağa. Siz bucağa fikir verin. Yəni, bu adamı siz bu cür qaldırmalısınız. Təbii ki, bu uşaq olmaya da bilər, böyük yetkinliyi yaşına çatmış şəxs də ola bilər. Bu keçiddən məşq mə eləyirik? Yəni, idman mə eləyirik? Bizə lazımdır ki, küçənin bir tərəfindən digər tərəfinə rahat, təhlükəsiz keçək. Necə keçəcəyik? Bu ən gülməlisidir də.
Yəni mən pandusa qalxmaq üçün mən bu pilləkəni də keçməliyəm. Kömək eləyə bilərsiniz mənə? Zəhmət olmasa. Ay sağ ol, elə qalxmalıdır. Ay sağ ol. Çox sağ ol. İndi kömək olmasa necə olacaq? Yenə gəlirik bu pandusa. Və dayanırıq. Və gözləyirik ki, növbəti dəfə köməyə gəlsin. Bizi yuxarı qaldırsın. Və biz nəhayət ki, küçənin bir tərəfindən o biri tərəfinə keçək. Bunu tikəndə doğrudan mı arasında bir nəfər belə bunu sınaqdan, testdən keçirmədi ki, qardaş, bu 50 arabasında gedən şəxs bu yeri necə qalxacaq? Özünüz gördüyünüz kimi, dostlar, artıq tər su içindəyəm. Şəhər yolları bizim üçün müəssər deyil. İndi biz birinci verilişimizdə mən bunu tək edirəm. Növbəti verilişlərimizdə arabaya qonağımı da otuzduracam. Şəhəri yavaş-yavaş onu gəzdirəcəm. Gəlirik finiş nöqtəmizə. Hansı ki, bu finiş nöqtəmizdə bizim hərəkətimizi tam olaraq məhdudlaşdırıblar. Verilişimiz bitmək üzrədir, dostlar. Ümid edirəm ki, sizə bu veriliş çox maraqlı oldu və nəticədə və salam, böyük bir quyuya rast gəldi. Əslində, baxarsınız ki, nə böyüklüyü var ki, amma bu arabada hərəkət edən şəxslər üçün çox böyük bir problemdir. Mən DJ Tural, siz avtostopa baxdınız. Elə eləyin ki, şəhərimiz hamı üçün olsun, təkcə avtomobillər üçün deyil. Növbəti avtostopda görüşərik, qismət olsa.